Selam dostlar, necesiniz? Bugünləri biz 8-ci dərsimizdə AliExpress-də satıcı ilə əlaqə saxlamaq üsullarını öyrənəcək. Yəni necə yazmaq satıcıya, məsələn, istər almamışdan əvvəl, istər yəni aldıqdan sonra necə əlaqə saxlamaq satıcıya yazmaq. Bu yəni ki haqqda bilməlisiniz, çünki çox vaxtı burada bizə lazım olur. Birinci növbədə mən daxil olan Yəni burada deməli həmən bir aldığım şeylərə, yəni burada deməli burada bizdə nə deyil? Birinci növbədə burada yuxarıda gördüyünüz kimi subscription sözü var. Yəni satıcıya yaza bilərsiniz. Məsəl üçün bax mən satıcıya yazmışdım, o da mənə cavab yazmışdı. Gözün deprecator-ı 1 var. Açırıq burada vıram. Yəni açıram mən addenni. Ki nə mənada? Həmin bu burada mən satıcına əlaqə saxlamışam. Gördüyünüz kimi avtomatik bura açılır və burada deməli biz nə edirik? Görüm yazdıqlarımız aşağıda olacaq. Mən yazmışam ki, gidi moy paket. Aha, bu mənə nə yazıb? Görək rus dilində yaz. Çünki artıq gün az qalır. Moy druk patamışdı, bu ne? Polucil pasukı yap. Подозреваю, что ваша посылка была потеряна. В качестве продавца я извиняюсь за потерю посылки. Вы можете открыть спор, выбрать правила причину, подать заявку на вывод пункт. Мэнэди. Burada gördüğünüz kimi ayın 25-i mən buna yazmışam ki mənim pasıqam hardadır. Ayın 25-i hardasa onda 6-7 gün qalıb. Yəni pasıqam gəlib çatıb. Tək pasıqa hardadır sözü yox. Siz yaza bilərsiniz ki, tutalım ki, sifariş verən kimi, əgər yadınızda çıxdı sifariş verən vaxtı nəsə yazmaq, verən kimi nə qədər ki göndərməyib, siz ona yazırsınız ki, məsələn, bir dənə qara rəng, bir dənə qırmızı rəng, yəni 2 rəng sifariş vermişsiniz. Orada 2 dənə seçmişsiniz, sadəcə bir rəngi seçmişsiniz. İndi sizin fikriniz dəyişdi, yazırsınız beləncə. Yəni o tez bazar yazmaq üsuludur. O da sizə cavab yazmalıdır müəyyən vaxtda. O bir günə, 2 günə, yəni cavab yazır. Bu indi görsün, yəni ki, artıq deyir ki, əgər ola bilsin ki, sizin pasıl qavız yolda itib, ona görə spor açın və vazıbrat pulu dala qaytarın. Mən buna yazıram. Я буду ждать, пока время ест. İndi ola bilsin, Rusya yaxşı yazmadı. Yəni ki, mən yazdım ki, mən gözləyəcəm hələ ki vaxtım var. Hələ ki vaxtım var söhbəti nədir? Fikir verin, burada 5 gün 3 saat var. Yəni hələ ki mənim vaxtım var spor açmağa. Yəni bir gün, bugün bazar günüdür, 27-ci. Deməli, gələn dəfə ola bilsin ki, birinci gün, ikinci gün gəlsin. Yəni hələ vaxtımıza var. Yəni sırazı spor açmağın yeri yoxdur. 3 gün... 4 gün və yaxud da 2 gün qalan kimi naxada spor açırıq. Yəni spor açmaq da burdadır. Yəni o barədə də sizə danışacağam. Yəni mən də onu cavab olaraq yazdım. Yəni yazmaya da bilərəm. Tam ki gözləyə bilərəm. Yəni atpravd vurdu. Ola bilər ki o deyə bilər ki spor açma və yaxud da neynəmə hələ vaxtı var. Yəni gözləyə elə və s. Onda siz yəni ondan belə əlaqə saxlamağın çox metodu yoxdur. O sizin vaxtınızı ala bilər ki, bu vaxtı keçsin, geçsin, bu vaxt tamam olanda üstündən bir 3 gün, 4 gündə keçsin. Avtomatik olaraq siz əgər burada pasılkanı təsdiqləmədirsə, hə, mən pasılkan gəlib çatıb və s. ora bura vaxtı öldürsə sizdə, ondan sonra avtomatik olaraq özü təsdiqlənir pasılka. Yəni AliExpress bizim ödədiyimiz pul hələlik AliExpress-dədir, onun şərtləri var. Biz ödəyirik AliExpress-dən. Nə qədər ki vaxt pasıl qapa bu gecə yolda gəlir, göstərdiyi vaxta görə. Və yaxud da o görk pasılqa gəlməyi bizdən deyə bilər ki, mən pasılqanın vaxtını 30 gün artırım. Yəni belə bir şeylər deyə bilər. Onda razı olursa o 30 gündə əlavə eləyir. Yəni bu 5 gün üstünə 30 gündə avtomatik gəlir. Yəni çünki o əlavə eləyir, satıcıdan asılıdır. Yenə də oturub gözləyir. Yəni 60 gün əvəzi yenə də bir 30 gün gözləyir ki, ola bilsin. Əgər razı deyilsə, siz orada deyirsiniz ki, yox mən pulumu götürürəm, mən razı deyiləm. Yəni sizlə yəni arasında razılığa gəlmək var.
Nə gərək ki, burada təsdiqə vurmamışıqsa, fasılqa nə vaxtdır o? Mən o vaxtda da videonu çəkib qoyacağam, narahat olmayın, gələn videolarımda. Ona görə pul qalır AliExpress-dən. İndi isə biz satıcı ilə əlaqə saxlamağı öyrəndik. Necə yazmağı öyrəndik. Smiley var, smiley-lərdən istifadə edə bilərsiniz. Burada yəni kim nətər istəyir özünüz bilərsiniz. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın, bölüşün sosial şəbəkələrdə. Kiminsə xoşuna gəlirsə video, öz fikrini də yaza bilər və yaxud da nəsə bir başqa sualı olsa, kommentariyada da yaza bilər. Hələlik. Bir də sizə deyim ki, yadımdan çıxdı deməyə, tutalım ki, hər hansı bir nəyisə baxanda, tutalım, belə buna baxırsınız. Bax belə, yəni produkt haqqında baxırsınız. Fərq yoxdur, buradan baxdınız və yaxud da poiskdə axtardınız və yaxud da beləncə bu üsullarla axtardınız. Fərq yoxdur. Yəni mala baxanda hamısında standart olaraq belə açılır, özünüz bilirsiniz. Yəni və burada necə eləmək ki, satıcını almamışdan əvvəl əlaqə saxlamaq, soruşmaq ki, görəsən bu nədir, nə deyil və s. belə bir şeylər. Ona görə biz nə edirik? Deməli, burada yuxarıda mağazin hansı mağazində orada yazılıb ki, satıcı haqqında və orada biz də atbıra və sapşeynə vururuq. Deməli, bax burada üstündə saxlayırıq, avtomatik olaraq göstərir və atbıra və sapşeynə avtomatik olaraq biz gedib düşürük həmin satıcı ilə əlaqə saxlamaq üsulu və ona məktub yazır ki, salam, sən nə var, niyə, sənin bu satdığın görsən, bu nə haqqında biz, yəni, hansı məhsul haqqında yazacaq onun haqqında. Çünki ola bilər satıcının biz 10 dənə məhsul sata bilər və yaxud da nəsə sata bilər. Ona görə burada konkret düşür ki, hansına görə biz yazırıq və yazacaq, orada da bizə cavab yazacaq. Cavablar da bizə hara gəlib düşəcək. Burada var ki, center sapşeni yeri var, bax center sapşeni yeri var. Burada kendi sapşeni de bu cevabla hamısı nəsə yazsa görsün göstərəcək. Yəni burada mən yazdıqlarım da var 5 dəqiqə əvvəl ya görsən yazmışam o haqqında göstərir və onların yazdıqları və s. hamısı bura düşür. Ne proçet nə olur burada? Nə ответçi nə yəni cavab verilməyə olur burada. Hələlik.